COVID-19 virusundan əziyyət çəkən və səhhəti ağır olan insanlar xəstəxana şəraitində, nisbətən vəziyyəti yüngül olan çoxluq isə ev şəraitində müalicə alır. Evdə müalicə alanları poliklinikalar bəzi dərman preparatları ilə təmin etsə də, virusun müalicəsində müəyyən effekti olan vacib dərmanları xəstə yaxınları özləri əldə etmək məcburiyyətindədir. Hələlik COVID-19-un müalicəsi üçün nəzərdə tutulan dərman yaradılmayıb. Virus əleyhinə bəzi preparatlar var ki, onlar yeni növ koronavirusa yoluxanların vəziyyətinin yaxşılaşmasına kömək edir. Ancaq son günlər həmin dərmanlar apteklərdə tapılmır. Söhbət xüsusən Arbidol və Kleksan adlı preparatlardan gedir. Paytaxta fəaliyyət göstərən bir neçə aptekə getdik. Aptek işçiləri bildirdilər ki, dərmanların tapılmamasına səbəb təchizatçıların bu dərmanlardan onlara lazımi miqdarda verməməsidir. Depolarda olan problemlərdir ki, limitlə verilir. Bizdə gələn malları bir-bir, iki-iki neçə gəlirsə müştəri istədiyi üçün veririk. İkinci, üçüncü müştəridən sonra o bitir. Xəstəliklə nə əlaqəlidir? İndi xəstəlik çoxdur. Dərman çatışmamazlıqda ona görə əmələ gəlir. Şirkət cözü götürdüyümüz indi hal-hazırda buraxılır. O da retqa halda, Kleksan ampulası. Bu boyda apteka bir cüt verilir. Hansı xəstəyi çatdıra bilərik biz onu bir cütü? Gündə 100 xəstə girir ki, Kleksan verməlisən bizə. Ən çox çatışmayan dərmanlar koronavirusla bağlı, məsələn. Lazım olan dərmanlar məsələn bəzən çatışmır. Yoxdur, deyir, depoda yoxdur. Limitdir, bir dənə verilir. Müdiriyyət belə tapşırır, bir dənə verilir. Xəstələr, yəni gəliş dərman gəlişi də yoxdur. Gəliş olsun ki, depoda versin. O tərəfdən də baxmaq lazımdır. Yəni istəyirlər, Kleksanı gəlir, istəyir 10 dənə. Biz 10 dənə verə bilmirik. Gəlir bizə limit 5 dənə məsələn. 5-ni verə bilirsən, o istədiyi sayı verə bilmirsən. Ən çox alınan Arbidol yoxdur. Aspirin, vitamin C və maqneziumlarda qutarıb. Virus əleyhinə dərmanlar demək olar ki, yoxdur. Bu, koronavirusa yoluxmuş, yüngül simptomlu və simptomsuz olduqlarından evdə müalicə alan xəstə yaxınların apteklərdən hər gün eşitdiyi cavabdır. Elə vaxtı vitaminlərin, çox vitamin var, satışda yoxdur da, qutarıb deyirlər. Qiyməti də aşağıdırsa, yuxarı qaldırıb satırlar. İndi mən də aspirin karca istədim, yoxdur. O, neçədən apteklərə də gəlmişəm, yoxdur. Bir neçə gündür, isemiyyəni yoxdur vabşı, izabiyyət yoxdur, başqa dərmanlar da var. İndi onlar, indi də bax gəldim, yenə aspirin karca üçün indi də yoxdur. İqtisadçı ekspert Elşad Məmmədov isə deyir ki, dərmanlara olan tələbatın ödənilməsi əhalinin sağlamlığının qorunması ilə bağlı olduğu üçün şübhəsiz ki, əhali üçün prioritet olacaq. Bu nöqtəyə nəzərdən hesab olunur ki, dövlətin müvafiq qurumlar tərəfindən təxirəsalınmaz tədbirlərin keçirilməsi zəruridir. Ona görə ki, ölkə lazımi dərman və preparatlarla təchiz olunsun. Şübhəsiz ki, iqtisadi idarəetmə siyasətində də ciddi dəyişikliklərə hesab edirəm ki, zərurət var və yerli əczacılıq sənayesinin inkişafı ilə bağlı əsaslı kapital qoyuluşlarının həyata keçirilməsi olduqca zəruridir. Çünki idxaldan asılılığın yüksək səviyyədə olması hətta ölkəmizin böyük valyuta potensialına, valyuta resurslarına malik olması şəraitində belə bir sıra çağırış və problemləri yaradır. Bugün biz görürük ki, bütün dünyada dərmanlara, dərman preparatlarına tələb kəskin şəkildə artmaqdadır və belə olan halda hətta valyuta resurslarının mövcudluğu şəraitində belə həmin dərman preparatlarının idxalı ilə bağlı müəyyən problemlər yarana bilər. Ona görə dayanıqlı şəkildə problemin həlli üçün şübhəsiz ki, yerli əczacılıq sənayesinin inkişafı prioritet olmalıdır. Bununla yanaşı, aydın məsələdir ki, bu prosesin qısa müddət ərzində tam şəkildə kompleksli həlli reallaşdırılması mümkün deyil və ona görə hesab edirəm ki, qısa müddətli problemlərin aradan qaldırılması nöqteyi nəzərdən dərman idxalı ilə bağlı, dərman preparatlarının və konkret dərman qruplarının ehtiyat bazasının yaradılması ilə bağlı bugündən artıq ciddi tədbirlər görülməlidir ki, ölkədə idxalın yüksək səviyyədə olmasını nəzərə alaraq dərmana tələbin ödənilməsi ilə bağlı nə qısa, nə də ki, daha uzun müddətli perspektivdə hansısa bir ciddi problem yaranmasın. Bəzi aptek sahibləri dərmanların baha olmasından və ya tapılmamasından isə təbibi günahlandırır. Təbibin İctimaiyyətlə Əlaqələr və Marketing Şöbəsindən isə bildirildi ki, dərmanların baha olması və ya tapılmaması təbibin tabeçiliyində olan məsələ deyil. Təbib dərman bazarına nəzarət həyata keçirmir. Ümumiyyətlə, təbib apteklərin fəaliyyətinə məsul qurum deyil.